Salam hörmətli izləyicilər, qanalımızın abunəçiləri. 8-1 final cavab oyunu. Cavab oyunu Stariklər komandası. Stariklər komandası. Stariklər komandası. Bizimdir, bizim. Oy, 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 Stariklər komandası. Ve onların rəqibi, onların rəqibi. Bazı bir diski, profesyonel diski, bir takım. Kimdir bunlar bilə? Əmircan uşaqlarıdır deyəcək. Baxın, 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 bəli, baxın, baxın. Əmircan uşaqları, Əmircan uşaqları. Əmircan uşaqları ATF komandası, ATF komandasıdır. ATF komandasıdır. Yavaş-yavaş keçək mövqəmiz tax və bu Maraklinski oyunda neyiz qaçın? Baş. Dağsın, başlasın, qaçın, başlasın. Vüsal, başla Vüsal, biraz tezirə vaxt gedir. Hay Vüsal. Biraz tezirə, tezirə vaxt gedir. Sağ ucu 20 dəqiqə işləyir. Top ver mərkəzə, top ver mərkəzə. Top ver mərkəzə. Biraz tez elə, biraz tez elə. Biraz tez elə. Biraz tez eləyim, biraz tez elə. Çox, getdik. Tak, deməli, komandalar heyətinə baxıq. Deməli, ATF komandası. Bu da Ayxandı müdafiədə. Müdafiədə sağda Aldun, solda Tural, Əzizli mərkəzdə. İsmailov, Həsən Ağay, hücumda Bünyalov, Kənan, Konan və Ziya Ağazadə. Ziya Ağazadə. Start heyət ATF komandasında belədir. Əks tərəf Stariklər komandası bu günləri qapıda İlham Babazadədir. Müdafiədə Nizami, sağda solda Pərviz, mərkəzdə Mərov, Kənan, Məmmədov Elvin və əlbəttə ki qabaqda da Aqsaqqal Azər. Start heyət də Stariklər komandası belədir. Start heyət də Stariklər komandasında da bax belədir. Hoppa qəşək. Elvin. Birinci oyun bu komanda arasında bərabərliklə bitmişdi. Görəndə ikinci oyun necə olacaq? Ayxan, bravo. Ayxan, bravo. Statistik oyunu burada, bravo. Qəbciz. Görəndə ikinci oyun necə bitəcək? İkinci oyun. Hər iki komanda yüksək. Performansa gəlib oyuna. Yəp, hop, dedək, deyib pərvizlərimizi. Uzun bir atış. İsmail Acınağa. Çöldə, çöldə. Çöldə. Pərviz başlayacaq. Arxıya. Zami. Qəşək. Hop, bələ, xoroş. Aldın. Bariba gedir, bariba gedir, bariba gedir. Mərkəzə pas keçdi. Top tərəldi burada. Dünyada və burada iştirafdır. Hakim deyə iştirafdır. Fol var idi burada. Qəşək İsmailov. İsmailov, İsmailov, topada İsmailov, sola Trozli, Krasavçik, top trildi, Məhməd Elvin. Top eləki, Əmir Zakıbası qaldı, Ağazadə Ziya, aldın. Aldın, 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 hoppa, top tirə bilər burada və 3D də out, out ATF komandasıdır, out ATF komandasıdır. Xaroş, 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 xaroş. Qəşək. Pərviz. Sağa, Krasavçik. Bravo, bravo. Gözəl. Hoppa, nəsi olan. Nə oldu ki, nə oldu? Dünyadav. Yax, inkişaf və nizami qəşək. Bravo, bravo, bravo. Qəşək, yox. Havaş verdi.
Şey, oynayın oynayın. Paco, Paco, Paco dedi. Paco. Thierry Rabona ötürməsi və Məramov. Pas qəşəy aldın və Iglavoy. Iglavoy. Iglavoy olacaq. Iglavoy olacaq. Hazır. İçəri. Yox. Dəqiqdir. Dəqiqdir. Ziya Qazadə. Mərkəzə. Binyadov. Binyadov topada. Binyadov. Sola. İsmailov. Arxıya. Qaldın. Hoppala. Qəşəy. Ziya. İ. Ziyuş. Ay ay ay. İsmailov. İ. Hoppa. Qapçiz. İ. Ola. Bu da gol. Dabavka. Dabavka. Pis gəldi. Dabavka pis gəldi. Gözləmirdi. Qapçiz bizi qaydırdı. Amma kişi. İsmailov. Qasalaqa. Qasalaqa. Bu topu setkaya qovuşdurdu. Bu topu setkaya qovuşdurdu. Topu setkaya qovuşdurdu. Topu setkaya qovuşdurdu. Tak, Nizami. Qabağa güpuldatdı. Tural. Ziyuş. Hop. Bas düşmədi. Hop. Aldın. Deməli, birinci oyun dedim kişimi. Bərabərliklə bitmişdi. Və bu oyunda kim qalib gələrsə, cızıb. Kim qalib gələrsə, yaman cızdıqlar, ev elbini. Yaman cızdıqlar. Hoppa, gözəl Nizami. Özü gedir, özü gedir, zala gedir, özü bas gedəcək. Burada bas vermək lazım. Yox, hop, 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 yox, hop. Yavaş, yavaş. Breakdance. Azıcık ala breakdance oynadı. Azıcık ala breakdance oynadı. Azıcık ala breakdance oynadı burada. Azıcık ala breakdance oynadı. Azıcık ala breakdance oynadı burada. Nizami bacarır. Bacaraqlı uşaqdır, qabiliyyətli uşaqdır. Məryəmov, yax, yax, alamadı. Qəşə, Binyadov. Sola, Trazli. Krasovçuk, Krasovçuk, Krasovçuk. Kənan. Məryəmov, Məryəmov. Komandanın gənc oyunçilərdən biri. Hop, hop. Sağa, yox, Ramo yaxşı Ramo elədi. Məryəmov. Mərkəzdə Nizami 9-luğa gedirdi ama yine gidiyor. Çok maraqlı başlayıb oyun. Çok sürətli futbol şahidi yəqiqətən də. Həsən ağa. Soldan Trazlinski. Tural. Arxıya Ayxan. Ziya. Ziyuş. Ziyuş, ziyuş, ziyuş. Yox. Hakim deyir Diyan. Hakim deyir Diyan. Ştif. Hakim deyir Ştif. Hakim deyir Ştif. Oy, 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 oy. Babatinski bir zərbə idi. Babatinski bir zərbə idi. Sola. Krasovçuk. Ayxan. Hoppla. Gözəl, gözəl, gözəl. Ziyuş. Biraz yavaş, biraz yavaş. Topa düzdü oynamıştı ama yüngül var ki burada. Oyun çiste de biraz değdi. Oyun çiste de biraz değdi. Smilov. Smilov. Arxıya. Hop. Süper. Şimdi. Göşey. Smilov. Smilov. Yok yok. Yok yok. İsmailov yaman kışkılar yönden. İsmailov değil yaman oyuncu. Ha İsmailov. Yaman kaçıyorsun, yaman kaçıyorsun, yaman koşuyorsun. Məramov. Güzel Məramov. Krasovçuk. Hoppa. Yok uzaklaştı Qapçiz Ayxan. Qapçiz Ayxan. Yaxşı oynadı. Xoroş. Güzel. Hoppa. Yok yok. Yok yok. Yok yok. Gələ. Hop, ay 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 ay. Az qala, az qala burada Məramov. Məramov az qala. Az nəyə qala? Az qala. Az qala. O şöyləm. Paco, Paco nəsə narazıdır, Paco nəsə narazıdır. Trazlinski. İsmailov. İsmailov topada, İsmailov.
Arxıya, Haldun biraz yavaş. Biraz yavaş, yazdığı sifəti getdi. Yazdığı sifətinin parası yoxdur. Skanderov Farhad bugünlər gəlməyib. Daha bir komandan, daha bir profesyonel statistik oyuncu istəyir. Daha bir profesyonel statistik oyuncu istəyir. İskenderov Farhad. Zizzi, hoppa! Yox, hazır gedir, basıcaq. Hazır. Hop arkaya. Baka. Sağa Elvin. İyi kopçu Aykan. Aykan bravo. Alkışlıyoruz. Ay kişi be. Diyen görüm diye. Bir tane zakhla göre. Belki. Bir nefes al göre. Bir diyen göre. Bir ola. Hazır başlayacak. Arkaya. Yok. Yaxı. Keşmədi. Hop. Keşmədi. Yox, alınmadı. 2 dənə Kənan Üzbəyə gəlmişdi burada. Yaxı. Alınmayanda alınmır. Uzun bir pas. Və qabağa güpulatdılar. İlham Babazadə. Hoppa. Məmmədov. Kopterelli. Bünyadov. İsmailov. Qəşəy, Dabanskoy oynadı. Oba, xaroş. Ay, qapıya qoyacaqlar. Qoy gecin qapıya. Dural əzizli. Uzaqdan güpuldatdı, normal güpuldatdı. Hazır. Gəncəci, perspektivli oyuncuyuz. Yox, İqlavoy. Hazır, arxıya. Yox, hazır, arxıya. Paka. Nizi. Çöp. Dəyək diyor. Burada Nizi. Baxdı, həm bir bax görə, qoyursan. Və qapıdan Aykan başlayacaq. Haldun, sola. İsmailov. Avantaj verdi. Aykişim avantaj verdi. Və bir dənə fol yazıldı. Bir dənə fol nağardın yedi. Bir dənə fol yazıldı. Avantaj yazıldı. Necə? Uzun bir pas. Aykan başladı tez. Sola. Qəşəy, hoppaya. Məhrəmov, hoppa. Krasovçik. Gözəl. Özü gedəcək, texniki hərəkət. Hoppa. Yox, keçmədi. Binyadov. Hoppa. Ay. Hələ demişdi, hakimdir. Hələ demişdi. Nə oldu? Vaxta stop vara baxılır. Vaxta stop. Vaxta davam, hakim vara baxdı. Qərar nədir? Deyişdi, küncdən zərbə. Hakim deyir, küncdən zərbə. Küncdən zərbədir. Aç sarım. Biraz yavaş. Ne oldu? Ya Kenan Bünyalım narazıdır. Tural fikirləşir. Biraz yaş zordu. Havalar isti geçir. Kenan, hava. Rəqəzi aldı. Qəşəy. Qabağa və burada. Və burada belə. Gözəl. Özü getdi.
Hoppa! Ja. Qəşəy. Özü gedir İsmail, gedir İsmail, gedir İsmail, gedir İsmail, gedir. Zərbəsi deyil. Həqiqətən İlham Obadadə başlayacaq 1-0-də. Əmircan komandası üstün durumdadır. Amma bir top belə deyək, fərqi çox da böyük fərq deyil və hər an mini futbolda bu fərqi azaltmaq olar. Azaltmaq nə demək olar? Olar. Azaltmaq olar. Kimin deyil udarı? Pako deyil, kim udarı qəşəkdir? Kimin udarı qəşəkdir? Kimin udarı qəşəkdir? Məhrəmov Kənan da var, Məmmədov Elvin da var. Kim qapıya qoya bilər? Yox. Canlı səddə deyil, top və meydançanı tərk elədi. Azər başlayacaq səri. Xaroş. Elvin, Vazadə, çox təhlükəli idi, əlbəttə ki, qapçıya belə pas ötürmək də özü bir çox böyük risk idi. Yox, Nizi, solundan Azər, Azər getdi və qapıdan Ayxan başlayacaq, Ayxan. Ayxan baxdı, Ayxan gördü, Xaldun, mərkəzə, Ziyuş. Əzizli Tural qəşəbə ötürmək. Yaxıq. Çıt. O da deyir, sayılmır. Nizi topladı. Nizi solla. Məmmədov Elvin. Yox, keçmədi və İsmailov. Şey, İsmail, ya daban skoy, Binyadov, oy səni. Və üçüncüdən zərbə, Binyadov başlayacaq, özü çəri pas və uzaqlaşdırdılar. Binyadov Kənan, şey İsmailov arxıya. Krasov, çək, əzit, ra, Azər, Ronaldo sayağı topu qəbul eləmək istədi kürəyi ilə. Aldın. Əlvin, kimdir əvlə? Pas dəyəkdir, Məhrəmov, təxinç qələ gedər, Məhrəmov. Yox, İqlavoy. İqlavoy olacaq, kim deyir İqlavoyda? Kim deyir küçdən zərbədir? Səri. Qop, yut, söp, durub. Dəyəkdir. Opa! Yox, alınmadı. Qop, yut, söp. Uzaqlaşdırdılar. İsmailov. Mərkəzə, Binyadov, sola. Yox, keçmədi. Keçməyəndə keçmədi ki, bəzəli. Hop, pas keçmədi. Məhrəmov. Qadırda, qaçaq Azər. İçəri, ay, tələsdi biraz. Azər biraz tələsdi. Arxıya, Nizi qapıya düşdü. Ayxan, tra. Mərkəzə, qəşə, Nazim. Hoppa, qapıya, nə var bu? Yop. İqlavoy. Çüşdən dərbə alacaq. Çəri, pas keçmir. Xaroş.
Köşey. Hoppa. İyi. Ya. İyi. Ala. İyi. İçeri. Koroş. Krasavçik. Hoppa. Bakır gözlüyor. Gel. Tura. Arkaya. Krasavçik. Sola. Binyadov. Sağa oynadı. Hoppa, yok yok. Yok yok. Yok yok. Alım yandalım. Reven İcad. Paşa Zade. Meydan çıdakırı oldu. El Capitano. El Capitano. İcad. Paşa Zade. Sağa. Güzel. İyi. Meremov. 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 Yok. Çeşmedi. Çeşmeyen de çeşmedi. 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 Güzel. Hoppa. Yok yok. Necə? Gözəlsən. Paşazadə. İ, o, o, yo, yo. Və getdilər, və getdilər. Və getdilər, İsmailov. Tam, yavaş, yavaş, yavaş. Vüsal, sən də gəl, Vüsal. Vüsal, ay Vüsal. Dəqiqə neçədir Vüsal? Vüsal, ay Vüsal, ay Vüsal, Vüsal Aziz, dəqiqə neçədir? 5 qalıb. Xaroş, keçmədi, necə, nazi, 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 ama, ziyoş, çünki ədə, ziyoş, Bünyadov, Bünyadov. Hoppa! Ay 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 ay. Qapçı, qapçı İlham Ovazadə. Biraz bura çox elədilər məncə. Çox elədilər. Gərək ki Kanes qoymalı idilər. Gol. O da gol İsmailov. Gasanaga. İsmailov Gasanaga. Gasanaga, Gasanaga. Gasanaga, Gasanaga. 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 Paşazade. Paşazade. Paçı beylədi. Köşəyə aldın. Gözəl. Nazi. Ziyoş. Uzaqlaşdırılır. Uzaqlaşdırılır. Bu çiz yerdə de yüngül var. Sıkı ve travma ola bilərdi. 2-0 de hesab ATF komandasının. ATF komandasının xeyrinədir. Və bu hesab hələ ki ATF komandasının 4-də 1-ə aparır. 4-də 1-ə aparır. Oy, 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 oy. Və Paşazadə Nicat. Paşazadə Nicat. El Capitano qol vurdu. 2-1 oldu hesab. 2-1. Fərq azaldı bir topa. Fərq düşdü bir topa. Paşazadə Nicat. Nicat Paşazadə. Topu qol vurdu. 2-1. 2-1, 1 top. Nazi. Nazi, Nazi, Bədəlov, Nazi. Nazi, Ziyoş. Eqlavoy. Eqlavoy. Qasanaga. Yoppa. Xoroş. Güzel. Krasavçik Elvin ve Nazi. Top keçmədi. İsmailov. Hop. İsmailov. İsmailov gedir. İsmailov. İsmailov. Bu gol. Ve bu da gol. İsmailov. Qasanaga. Qasanaga İsmailov. 3-1 oldu hesab. Bugünkü oyunun qəhrəmanı İsmailov Qasanaga deyə bilər. İsmailov Qasanaga. 3-1. 3-1. 3-1 hesab. 3-1 və stariklər və çətin duruma düşüyoruz. Çətin
Əlcək dəyişirlər, əlcəyi nağarla neylər, əlcəyi dəyişirlər, qapçıyız dəyişdi. Etdik. Necə? Necə? Uzun bir ötürmə, Nicat. Paşazadə. Paşazadə. Hoppulə, dəqiqdə İsmailov, İsmailov. Dünyadov. Al. Nicat. Paşazadə. Uzun bir pas. İ, hoppa, qapçı girdi. Nazi uzun bir ötürmə və Abbas, Abbas qapıya keçdi. İlhamı əvəzlədilər, Abbas. 3 dənə ilə top buraxdım, bəsindir. Get zamində bir istirahat elə. Get dincəl biraz, get dincəl. Nazi. Hop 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 hop. Sağa, ay ay ay. Gol, bəli, bu da gol keçdi oradan. Oradan keçdi, haradasa keçdi. Və Kənan Məhərrəmov. Kənan Məhərrəmov qol vurdu. Kənan Məhərrəmov qol vurdu. Və hesab 3-2. Bir top. Və birinci hesab etdi. Birinci hesab etdi. Birinci hesab etdi. Qısa fasiləndən sonra yenə birlikdə. Like və abunə olun, paylaşın və bizimlə qalın. Qısa fasiləndən sonra birlikdə. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri, ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra hesab. Hesab, vəziyyət gördüyünüz kimidir? Hesab, vəziyyət gördüyünüz kimidir? Nə oldu, nə başladı? Abbas ağrıyır. Abbasın nəyisə ağrıyır. Abbas, nə ağrıyırsan Abbas? Həyəcanlanıyor deyir, həyəcanlanıyor Abbas. Hazır, dincəlir, istirahat edim deyir. So, let's go, come on everybody. Come on everybody. Come on everybody, yeti. Come on everybody. Sağa, Nicat. Çöşmədi pas, və out. Və out olacaq. Nicat Paşa Zadə. Paşa Zadə, Nicat. Hoppa! Tural. Qəşəy. Qəşəy. İsmailov, İsmailov. İsmailov, İsmailov. It's my life. It's my... Qəşəy. Nə qədər qalıb? 25 dəqiqə var hələ. 25 dəqiqə var hələ. Xaraş. Ay! Aftafa gol. Aftafa gol. Məlikov Turaldan. Məlikov Turaldan aftafa gol gəldi. Və hesab 4-2. 4-2 hesab. 4-2. 4-2. 4-2. Məlikov. Məlikov Tural. Və Paşazadə Nicat. Çox möhtəşəm. Oyuna qoşulub, mən deyərdim El Capitano. El Capitano gözəl oyuna qoşulub, həqiqətən. Və aktivlərdən biridir, ən əsas aktiv oyunçulardan biridir meydansıda. Sağa, Nizi, Nizi topadı, Nizi çıxın hərəkət. Nizi, hopa! Hop! Keçmədi, Bünyanov. Alınmadı, Məlikov, Krasavçıq, səhv bir ötürməkdir, İsmailov. İsmailov, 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 oh, oh, nə oldu? Nə baş verdi? Malikov Tural yıxıldı. Malikov. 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 Bol, əslən Bolqariyalı legioner Malikov. Malikov Tural. Malikov Tural. Daha doğrusu Malikov. Malikov Tural.
Mariko Turul, əslən Bolqariyalı legioner. Stariklar komandasının heyətinə Mariko Turul. Elven keçmədi. Aldın. Aldın, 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 aldın. Ənizad Paşazadə. Başdıza özü. Hoppa, gözəl. Məhrəmov. Məhrəmov, Məhrəmov, Məhrəmov. Gözəl Malikov. Bünyadov. Gözəl Bünyadov. Hop. Hop. Hop, hop, hop. Yo! Wow, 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 wow. Gözəl, gözəl qapçıyız. Paşazadə, Paşazadə, Topadə, Paşazadə, Paşazadə, Səy! Hop! Ki! Oy, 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 gola bax, gola! Gola bax, gola! Bünyadov Kenan, gola bax, gola! Dabanskoy! Dabanskoy bir gol! Dabanskoy bir gol! Gözəl bir gol, Dabanskoy bir gol. Möhtəşəm bir gol Dabanskoy. Və hesab 5 oldu. 3 top fərqi var. Nə baş verdi? Setkaya top dəymişdi orada. Qol idi, gidi içəri. O setka biraz Natyaşka verilib. Yəni, adətən burada stadionda o qədər oynamış gibi bildik ki, harada qollu, harada yox. Amma orada 90% ehtimalın gol demək olardı yəni gol. Rahat girdi, dəyib çıxdı. Hop! Qəşəng düzüb. Uzaqlaşdırdılar. Uzaqlaşdırdılar. Ziyuş Ağazadə. Ağazadə Ziyuş. Qəşəng. Qəşəy. Xaroş. Sağ, yaxşı olsun. Ep! Oy, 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 oy. Sağ, yaxşı olsun. Hava, hava. Qəşəy sən. Hava. Çəri. Allah yağıya. Alınmayan da alınmır. Alınmayan da alınmır. Nizi. Məşhur Nizi. Nizi. Məxşur, məxşur, məxşur nizi. Oh, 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 yavaş, yavaş. Yavaş, keçmişdi az qala, yavaş. Qaraoğlan, va, Qaraoğlan getdi, Qaraoğlan getdi, Qaraoğlan getdi. İsmailov Həsən ağa məni kimi xatırladır? Kimi, kimi xatırladır? Kimi mənə xatırladır? Mənə, mənə kimisə xatırladır, xatırladır kimisə. Kimisə, hoppa, hop. Çəri, ya, deyildi. Ayxan, sola, aldın. Qəşək. Keş olunmadı. Arxaya, Tural. Al, yox. Krasavçik. Hoppa, i, ay, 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 ay. Gözəl. Hoppa! Oho! Oho! Yuh! Az qala, az qala. Bünyadov. Oy, Bünyadov. Oqqa veriyorsun, Bünyadov. Oqqa veriyorsun. Və nizi, nizi. Gözəl nizi, gözəl. Korpus nizi. Korpus, korpus nizi, korpus. Korpus nizi. Nizi. Məhrəmov. Magirama. Krasavçik. Top keçmədi, nizi. Ştırıf, kimdir ştırıf? Talçok var idi. Tələmişdi, kimdir? Tələmişdi oyuncunu. Takışdı, excuse me, I'm sorry, por favor, silver play. Və buradan, kim buradan nalaya bilər qapıya? Durdu gör bə. Stariqli qapıdısı, Nicat Paşazadə, qapıya! Biraz elə bir ki, biraz elə bir ki, dəqiq olmadı. Biraz elə bir ki, dəqiq olmadı. Nazi, qəşək sən. Ziyoş, Ziyoş. Sola, İsmailov. Hop, oy, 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 türə almağa get kimsə. Ay, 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 ay. İçəri, qapçiz, uzaqlaşdılar. Gözəl. Magiramov, Magiramov topadı. Magiramov, Magiramov.
yapıştır. Göz direği, o antisi göz direği. Profesyonel stüdyo çıkıyor böyle. Zerbe vurabilir buradan. Kim vuracak? Kim vuracak buradan zerbeni? Kodda da kodda. Yep, hop. Oy oy oy, güzel. Güzel kapısı, güzel Ayhan. Ayhan bravo. Eşek bir seyf. Güzel bir seyf. Karoş. Krasavçık. Krasavçık. Kra ne savçık? Krasavçık. Savçık kra. Sağa aldın. Arkaya aldın. Hoppa. Nazi. Sola İsmailov. İsmailov, İsmailov. İçeri gol. Ziyoş Ağazade. Ziyoş Ağazade. Ziyoş Ağazade. Ziyoş Ağazade. Ziyoş Ağazade gol vurdu. Ve hesap 6-2. Hesap 6-2. Hesap 6-2. Paşazade. Sola güzel. Malikov Turul. Malikov Turul yok. Hoppa. Bulgaryalı. Bulgaryalı legioner. Malikov Turul. Hala ki o da komandası kömək eləyə bilmir. Hala ki legioner de kömək eləyə bilmir komandasına. Sağa. Hoppa. Yok. Güzel. Karoş. Kop yap. Değdi. İlhan Babazade. Geçersen, güzelsen. Krasavçık. Karoş. Krasavçık. Karoş. Yep. Excuse me, I'm sorry. Nizi güzel. Paşazade. Paşazade. Ziyuş. Ziyuş. Oy. Ziz. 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 Nicat. Paşazade. Paşazade. Zaga. İyi. Magiramov yok, aldın. Hoppa. Hop. Oy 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 oy. Ameno, ameno, ameno. Ameno, no, ameno, no. Ameno. Bir tane ameno gitti. Bir tane ameno gitti. Hoppa, güzelse. Oy oy oy. Profesyonel stisko. Profesyonel stisko içiz. İsmailov Garoğlan. İsmailov Garoğlan. Malikov Turul. Bulgaryalı legioner Malikov Turul. Qabağa deyir, qabağa. Azərbaycan dilini bilmir, bildiyiniz kimi Azərbaycan bilmir. Ona görə də deyir qabağa. Qabağa əllə göstərir. Hoppa! Hop! Oo! Mamedov. Qəşəy Magiramov. Topa çatdı Magiramov. Magiramov. Hopa, hopa. Hopa! Yes, yes. Çəkəcəm, səbir ol. Hoppa. Yeah. Bu gorsunu biraz yavaşla lan, biraz yavaş ol, yavaş ol. Yavaş ol. Top yumurdu partlayabilir. Nazi. Sağına İsmailov. Keşe güzelsen. Arkaya telasmir, telasmir. O Çobutinski, Çobutinski, Çobutinski zeviydi bu. Ve hoppa. Yok. Yok, biraz burada keşmedi. Kontrada olabilir. 3-2 yediler İsmailov. Hoppa, Binyadov. İyi, ay, ay, ay. İyi, ne olacak? Yok. Sakladılar, sakladılar. Al. Ziyoş, Binyadov, Konan. Konan, Binyadov. Sola. Al, zız. Hop, oy, oy, oy. Oy, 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 oy. Göppa göfkedirik, göppa göfkedirik. 6-2 de hesap. İsmailov, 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 İsmailov arkaya. Nazi, Nazi, hoppa, Nazi. İsmailov.
Spalio merkeze. Naci. Naci gitti. Naci gitti. Naci gitti. Naci. Gol. Bravo Naci. Bravo. Bünyadov, Konan ve Naci. Bünyadov, Konan ve Naci gol yarattılar. Bravo Gaşe Brotrbeydi. Bünyadov, Konan'dan ve hesap. Gördüğünüz şimdi 7-2. 5 top fark ve bu hesap. Bu hesap. Bu hesap. Bu hesap elbette ki. Emircan təmsilçisinə sərf eləyir. Heç də qoca kişilərə sərf eləmir. Qoca kişilərə sərf eləmir. Agira. Yox. Və daha out, out. Daha bir out. Daha bir out. İçəri keçmədi. He, necə? Necə, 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 necə? Texnik qələt. Cız. Bəli, bir dənə cız. Və buradan Nizi. Nizi qapıya da qoya bilər, qapıya qoymaya da bilər, belə topa da qoya bilər, topa da qoymaya da bilər. Ha kimdir? Bax ha, vurma, arxadan vurma. Arxadan vurma. Tüp, tüp, bir qoy fit versinlər, bir deyənlər, bir şüt. Xəbərdarlıq təkrar vurur. İkinci dəfə top keçir rəqibə. Kim vuracaq? Razgon kim götürür orada? Kimdir o? Hoppa ya. Gözəl aldın. Və tutmuşdular. Və tutmuşdular. Uzaqlamışdılar. Magiramova. Magiramov. Magiramov sarı rəngi gördü. Sarı rəngi gördü. Qəşəy. Oy, oy, oy. Profesional. Və sarı. Yox. İştirak. Hala geçsin, İsmailov. İsmailov, meydan çıxdı. İsmailov, meydan çıxdı. Naci. Gol. Kopçu yerində. Vaxtı Magiramov. Magiramov. Sola. Başazadə. Yax. Smilov. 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 Gözəl. Sən Smilov. Yax. Aldın. Topa çıxmadı. Paşazadə, oy, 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 profesor, gözəl profesor, basıma gəl, gözəlsən, Iniesta, Iniesta, Xavi, Xavi, Mavi, oy, Xavi, qəşə, gözəl, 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 yetdi, sürət yığdı, sürət yığdı, sürət yığdı, yığamədi, Nazi, hopa, hop, hop, yaşdı deyə, qocalıb Nazi, qocalıb, gəl, hüp, oh, dolar, rəblər, qoqqa veriyoruz, oy. Gözəl. Gici. Gözəl. Krasovçuk. Krasovçuk. Gözəl. Çox yaxşı. Çox əla. İsmailov. Nazi. Ziyoş. Ziyoş. Sağa. İsmailov. It's my life. It's my life. It's my love. Hoppo. Ziyoş. Nazi. Ziyoş. Nazi. Alamadı. İçəri keçmədi və daha bir İqlavoy olacaq. Hakim deyil İqlavoy olacaq. İqlavoy. İqlavoy olacaq. Hakim deyil. Arxıya. Vara baxırıq. Ha, vaxta stop vara baxırıq. Vaxta stop. Vaxta davam. Hakimin qərarı nədir? Nədir qərar? Küncdən zərbə. Küncdən zərbədir. Ha, küncdən zərbədir. Zərbə küncdəndir. Zərbə küncdəndir. Küncdən zərbədir. Zərbə küncdə. Hoppa! İsmailov. İsmailov. Qopyub deyildi. İlxan Babazadəyə tələsirlər. 5 top gedədi komanda. Köşə, Paşazadə xarış, Mamedov. Mamedov
ve ştanga. Ve ştanga. Smilov. Smilov keçə bilmədi. Malikov Turul yaxşı oynadı burada. Malikov Turul Bulgariyalı. Bulgariyalı legioner Malikov Turul. Malikov. Sola keçmədi. Hop, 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 hop. Nazi. Hop, hop, hop. Oy, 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 professor. İ, ay, ay, ay. Yox, yox. Güzel, güzel, güzel oyun görüyoruz abi. Güzel oyun, güzel oyun, güzel oyunuz. Güzel neyiz? Oyunuz, oyunuz, güzeliz. Oyunuz, güzel. Sen deyiz, nakitka giyememek için narınızı giyinsin, yoksa ne tabi? Sağa. Koşum geldi. Üzü 4 deyə qalq desin. 4'dü, 5'dü, böyle qalq. Güzel. Xoruş. Krasavçik. Nizi, nizi, nizi topladı, nizi. Güzel hareketler. Ve deyildi. Ve deyildi. Küçdən zərbə deyəsən. Akşim ne deyildi? Küçdən. Korner. Korner deyil akşim. Yavaş, yavaş biraz. Yavaş. İçeri. Aldın. Ve kapıdan. Ve kapıdan olacak. Kapıdan sağa. Güzel. Dəqiq deyil. Malikov. Hopa. Nazi. Güzelsin. İsmailov. Xoruş. İsmailov özü gedir. Özü sürət yığacaq. Yopasında verdi. Vinyadov. Vinyadov. Çekdi. Baxdı Vinyadov. İçeri. Yox. Çölə verdi evi. Hopa. Ay ay ay. Gol. Gözlənilirdi. Bu kombinasiya sonu qolla gözlənilirdi. Çox açıq. Çox açıq idi müdafiə. Ve hesap 8 8 2 hesap 8 2 hesap 8 2 oldu 8 2 oldu hesap 8 2 8 2 ve göre indi 2 dənə Təsəllinski Məsəllinski qollardan gəlsin 6 top fərqi var bu günləri ATF komandası daha üstündür daha üstün Daha üstün futbol mutbol gösteriyoruz. Smilov. Tabansko çeşmedi. Yok. Ayhan. Sağa. Aldın. Aldın gidiyor. Aldın sürat yığır. Aldın. Kop yok. Dekti. Aldın. Ben meşhur aldın. Aldın. Dunhal. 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 Ben Dunhal. Ben aldın ve Dunhal. İngiltere Ligi oynayır. İrlandiyalı legioner Dunhill. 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 Qəşəng. Dunhill İrlandiya. Allah! Gözəlsən Magiramov. Magiramov. Bəli, stop. Stop. Professor Magiramov. Professor Magiramov. 8-3. Düzən bu gol komanda hələ ki bir köməyinə çatmır. Hələ ki çatmır. Hələ ki çatmır köməyinə. Vinyadov. Vinyadov, Vinyadov, texnik hərəkət. Ziyoş, hoppa. Yox, keçmədi Mamedov. Elvin. Hoppa. Ay, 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 ay. Qapçiz yerdə, qapçiz yerdə, qapçiz. Qapçiz yerdə. Qapçiz yerdə, gözəl. Ay, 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 ay. Smilov, qapçiz yerdə. Niyə də qapçiz yerdə? Ve kontrataka yorulup Starikler yorulup Starikler yorulup Smilov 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 Ve son anda Nizi Son anda Zaşidik Nizi Mehmetov Elvin Sağa Paşazade Ve out Ve out olacak Out Out Çeri Oy ay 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 Alınmalı Binyala Keşmedi, Xoruş, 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 Xoruş. Güzel, hoppa, hoppa, hoppa. Ya hey, değdi, değdi, değdi. Azade. Çetin, çetin durumdadır. Starikler. Ve bu hesap ATF'i 4'te 1'e aparıyoruz. 4'te 1'e ne iniyoruz? Aparıyoruz.
Tut dana, tut, tofu tut dana. Paşazade, el capitano. Ve yalnız yeri de, o çistler yerindedir. Bu çistler yerinde. Paşazade. Son 2 dakika. Hakim değer son 2 dakika. Son 2 dakika. Son 2 dakika, dakika 2. Son 2 dakika. Hoppa! Güzel. Smilov. Хорош. Ziyosh. Güzel. Aldın. Teles. Aldın. Telesen yeri yoktu. Maşınla gelip maş... Oy cızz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 z
Yaman cızılır. Güzel, Elvin. Xoruş. Yox, bu da girmədi. Bu da topa daxil olmadı. Hey, bağışlayın, qapı. Qapıya top daxil olmadı. Necat. Əhsəri yox, Ayxan. İsmailov. İsmailov getdi, İsmailov getdi, İsmailov getdi, İsmailov getdi, İsmailov getdi, İsmailov getdi. Hop, hop, hop. Ay. Topa çatdı. Krasavçik keçmədi. Hoppa. Hey, İsmailov. İsmailov. Ziyoş. Yox, dəqiqdir. Dəqiqdir. Qapıdan zərbə. Son saniyələrdir oyunda. Son saniyələr. Son saniyələr. Son saniyələr. Son saniyələr. Gözəl. Gira. Yox. Helvin. Uzaqlaşdırdılar. Və uzaqlaşdırdılar. Son saniyələr, son saniyələr. Tural. Oy. Ziyoş. Ziyoş. İsmailov. İsmailov, İsmailov, İsmailov. İsmailov. Hoppa! Oba! Hop! Bir dəqiqə əlavə. Bir də bayaq əlavə deyildi ki. Sağa. Bir dəqiqə əlavə eləyib. Kim bir dəqiqə əlavə eləyib? Bilməm niyə əlavə elədi bir dəqiqə. Allah. Bu topu da vurmadılar. Bu topu da vurmadılar. Vurulası topu da vurmadılar. Oo, bu nə boşluqdur? Bu nə boşluqdur? Bu nə? Boşluqdur. Bu da gol. Bu da gol. Ziyuş Ağazadə gol vurdu və vsyo. Hakimdir, vsyo. Hakimdir, oyunda bitti, oyunda bitti. Təbrik edirik, təbrik edirik. Təbrik edirik ATF komandası bu qələbə ilə növbəti mərhələyə adlayan komanda ATF komandası oldu. Prosistik takım. Bəli, çox prosistik oyun oldu qədəndə. Hər iki komanda möhtəşəm oyun sərgilədi, amma ki, nəysə, bu günləri istariklərin günü deyil, davayıb yox. Olan şeydir, siz də like verin, abunə olun, paylaşın və gələn görüşlərə də sağ olun, narın, sağlıqla qalın, əzizdə qalın, gaming çünki havalar istəyirdi.